Salam aleykum gənclər. Gedirik Nazlı bulağa. Thank you.
Haradır buraxıram? Nazlı bulaq. Nazlı bulaq? Xoşun gəlir burdan? Ən çox nəyindən xoşun gəlir? Burada biz qalan kotecdir. İçi bir otaqlıdır. Hamam, tualet, balaca koridor. İçəri dağınıqdır, ona görə içərini çəkmirəm. Bu ikinci pəncərə ucu bizim deyil. Bu pəncərə bizim deyil, bu pəncərə bizim deyil. Aa, belə. Bu bizim old but gold Mercedes-imiz. Hələ mə? Burada uşaqlar üçün beləncində meydança var, oyun meydançası. Belə bir yerdir. Belə açıq oyun meydançası da var. Bir yanda qapalı oyun meydançası var. İndi oranı göstərəcəm sizə. Bura qapalı əyləncə mərkəzi. İçərisi qəşəngdir. Biz dünən axşam gəlmişdik. Ödənişlidir. 5 manat. 1 saatində 5 manat pul ödəmişik. İçi yaxşıdır. Uşaqlar üçün oynamağa qəşəng şeylər var içərdə. Baxaq, İra. Hə, bu arada kotejlərin qiymətləri, deməli, iki tipdə qalmağa otaqlar var. Kotej tipli, mən sizə göstərdim. Bir də var otel tipli. Otel tipli 50-60 manatdır bir nəfər üçün. Kotej tipli 70 manatdır. Gedin, sizə şəlalələrini göstərəcəm. Gedin, şəlalələrini çək. Şəlalə də süni düzəldilmiş şəlalədir, yəni uzaqdan görə bilərsiniz. Bu arada parking problemi yoxdur. Hər tərəf parkingdir burada. Yəni içəridə. Yolun obrusu üzündə reception filandır. Bu tərəfdə kotejlər, resetkalar. Yəni, ailəvi istirahat məkanıdır. Hər şey gözəl, səliqəlidir. Yeməklər də pis deyil. Dünənləri günorta yeməyini burada yedik, nahar yeməyini. Yeməklər dağıtlıydı, amma yəni servis bilmirəm, adam çox olduğuna görədir, yoxsa nəyisə görə servis deməzdim mən qalıya. Superdir. Amma yemək tatlıydı.
Bu da hamının sevə-sevə gəlib şəkil çəkdirdiyi şəlalə. Belə. Şəkil çəkdir, siz əkdir. Onu mən gəlib maşın yanında görüşərik. Adam yavaş-yavaş çoxalır. Biz dünəndən buradayıq. Dünənləri biz günorta gələn adam çoxuydu. İndi yenə adam çoxalır. Burada saxlayaq. Aha, davam edirik. İçərisi həqiqətən çox gözəldir. Çox səliqəli. Və yaşıllıq da ürəyiniz istəyən qədər. Mira bizi takip edir. Gel gel burada. Bax, bu yuxarı yol gedir məstərgaha, düz yuxarı. Bu hissə reception plan olan hissədir. Bu tərəf kafeclər, restoranlar, otaqlar olan yerdir.